Vüqar Əmrahov vətəni uğrunda canından keçmiş igiddir. O, həmçinin aprel döyüşlərində də iştirak edib və ayağından yaralanıb. Daha sonra müalicə alaraq sağalıb. Atası General Polad Həşimovun şəhadət xəbərini aldıqdan sonra Vüqarın dərindən sarsıldığını və müddətdən artıq hərbi xidmətə könlünü yazılaraq daha sonra 2-ci Qarabağ müharibəsinə qatıldığını və Murovdağ istiqamətində gedən döyüşlərdə şəhid olduğunu bildirir. Ailəsi ilə son danışığı 1 oktyabr gecə saatlarında olub. Daha sonra onun əlaqəsi kəsilən ailəsi narahat olmağa başlayıb. Bu narahatlıq səbəbiylə hərbi hissəyə gedəndə isə 3 oktyabrdan itkin düşdükləri və rasiya əlaqələrinin də kəsildiyi ilə bağlı məlumat əldə edib. 86 gündən sonra övladının şəhid xəbərini alan ana kamera qarşısında belə gözyaşlarını saxlaya bilmirdi. Vüqarın arzularından söhbət açırdı. Onun təlimlərə gedib daha da təkmilləşmək, vətənə, millətə xeyirli övlad olması arzularından. Əmrahova Elnurə. Tovuz rayon xatınlı kəndi şəhid Əmrahov Vüqarın anasıyam. Oğlum 1994-cü il 17 avqustda doğulub. Tovuz rayon xatınlı kəndində Fürdün Qasımov adına tam orta məktəbə 1-ci sinifinə gedib. 2013-cü ildə orta məktəbi qutarıb. Elə həmin ilin oktyabrında həqiqi hərbi qulluğa gedib. 16-cı ildə təxris olub. Aprel döyüşlərində iştirak edib, yaralanmışdı qılçından. Gəncə hospitalında yatmışdı, 3 həftə müalicə almışdı. Sonra yenidən bu yay döyüşləri olanda, Tovuz hadisələri baş verəndə gedib könüllü yazılmışdı, amma avqust ayında işə girmək istədi. Naxı kimi işə düzəldi. Göygöl rayon 172 sayılı hərbi hissədə xidmətə başladı sentyabr ayının 8-də. Elə döyüşlər başlayan günə qədər hər gün zəng çalırdı, hər gün danışırdı bizlə. Sentyabrın 26-sı son dəfə zəng çaldı, sonra əlaqə kəsilmişdi. Son zəngi oktyabrın 1-i gecə saatlarında oldu. Telefonda deyirdi ki, mənə hərbi ilə bağlı heç bir sual verməyin. Heç nə soruşmayın o haqda, sadəcə olaraq yaxşıyam, özünüzdən müğayyət olun, mənlə nigaran qalmayın. Sonra ayın birindən sonra zəng əlaqə kəsildi, nə telefonuna zəng çatdı, nə o zəng vurdu. Həmin gecəsi məndən sonra əmsə oğlunla danışıb, elə bir bütün nəyi var idi sonra deyib də. WhatsApp-la yazışıblar, yazışmalar. Yəni ki, bizi birazdan yuxarı qaldıracaqlar, evdəkilərə heç nə demə. Əgər mənə bir şey olsa, evdəkilər sənə əmanət. Telefonuma kontur vurarsan, bilirsən, əm oğlu yuxarıda olmur. Ehtiyacım olacaq kontura. Elə son zəngi olub, ondan sonra əlaqə kəsilib. Bir həftədən sonra rahatçılarımız başladı. Atasına dedim ki, bəs maraqlanmaq lazımdır da, o heç vaxt bizi niyaran qoyan uşaq olmayıb. Dedi ki, müharibədir, yəqin qoymurlar işlətməyə telefon, ona görə zəh vurmur. Sonra ayın 9-u ya 10-u üzü lapına rahat olduq, getdik, hərbi hissəyə getdik. Dedilər ki, itkin düşüblər ayın içindən, bunların rasiya əlaqəsi də kəsilibdir, bilmirik haradadılar. Yəni ondan sonra qaldı elə. Axtarışlar getdi, hər dəfə müraciət edəndə dedilər, axtarışlar gedir Müdafiə Nazirliyinin qaynar xəttinə, Qırmızı Xaç Komitəsinin qaynar xətti, Prezident aparatına, hər birinə evladımızın tapılmasından bağlı müraciət elədik. Qərar xanıma da həmçinin müraciət eləmişdik, dedilər, gözləyin, axtarışlar gedir. 86 gündən sonra, dekabrın 24-ü axşamı gəldilər ki, hazır olun, sabah gətiriləcək evladınız tapılıb şəhiddir. Amma çox, arzuları çox idi. Təzə işə gedəndə deyirdi ki, mama bir müddət işləyəndən sonra ərizə yazacağım, Türkiyəyə kursa gedəcəm, təkmilləşdirmə kursları keçəcəm, işləyəcəm belə. Heç gedəndə də istəyirdim ki, getməsin, mənə qayıtdı ki, bəs kim getməlidir, sən getmə, mən getməyim, o biri getməsin, bəs kim getsin, kimsə getməlidir. Bir oğlum, bir qızım, qızım böyükdür, ondan qızım ailəlidir. Vüqar tək oğul idi, özü də çox mehriban uşaq idi, həqiqətən də, yəni elə orta məktəbdəykən
işlemeye meyilliydi, işleyirdi, gelirdi. Hiçbir, yani yersiz yere hiç vakit, o işleyi fəhləlikdən, ofisiantlıqdan getirdiği pulu hiç vakit yersiz yere xərcləmirdi. Hamısını getirip eve verirdi. Sonra deyirdi ki, o pulun üstündən mama onlar verəsən, mən telefonuma kontrol yüklüyüm. Elə uşağıydı. Hiç pis verdişleri, hiç bir həqiqi mənada yox idi. Kənddə özünü o qədər istətmişdi ki. Onun itkin xəbəri çıxanda hamı dacı kənddə qurbanlar dedi, nəzirlər dedi ki, bircə sağ salamat tapılsın. Amma olmadı. Həmişə nəsə istəyirdi ki, nəsə yaxşı şeylər eləsin. Elə sir verən uşaq deyildi, biraz özünə qapanan uşaq idi. Sadəcə olaraq hərbiyə gidəndə dedi ki, gidib Türkiyədə təkmilləşdirmə kurslarına gedəcəm, ərizə yazacağım. Sonra deyirdi, bir müddət işləyəndən sonra öz rayonumuza dəyişdirəcəm. Rayonumuzda işləyəcəm. Səhər işimə gedib, axşam evə gələcəm. İstəmirəm qıraqda qalmaq. Əmrəhəm Mübariz Əl-Qüseynoğlu, Əmrəhəm Vüqarın atasıyım. Qapalı uşaq idi, heç nə demirdi müharibə haqqında. Müharibə başlamışdı, müharibədə idi, zəng eləmişdi. Mən də soruşurdum ki, haradasan? O demirdi ki, müharibədəyəm, deyirdi, narahat olma, çastayam. Ancaq o müharibədə olmuşdu. O vaxtda heç nə demirdi. Elə gedirdi özümüzdə müğayyət olub. Axırın səfər ayın biri zəng eləmişdi, mən götürməmişdim. Axırın səfər onun özü ilə gəlmişdi ayın 20-sində. Onda oturdu, elə səhər-səhər qalxdım, gördüm yoxdur, çıxıb gedib, heç mənə deməmişdi. Ayın biri zəng eləmişdi, mən dəyişdirməmişəm, anasınla danışıb. Gecə 12-də. Onda da müharibədə əyilmiş, heç bizə deməmişdi ki. O demişdi ki, çastayam yanından. Telefonun zaryatkası qutarıb, sonra zəng eləyirəm. Axırıncı danışıq olub. Hansı istiqamətdə olubdu? Yəni sonradan bildiniz nə olub? Hə, Murovda. Murovda olub deməmişdi. O demişdi, Toxanadayam, Çəstə, ancaq Murovda olub. Ayın 27-si qalxıb döyüşə. Mənlə bir yerdə böyüyüb, Rusiyada bir yerdə olmuşuq, anası olmayıb, ikimiz böyümüşük, yata bala bir xeyliq müddətdə. Bir yoldaş kimi də belə, necə deyim. Sonra da ki, gəldi, getdi əsgərliyə apreldə. Aprel döyüşlərində yaralandı axırıncı səfər. 2 ay hospitalda yatdı. Sonra bu müharibə, Polat Həşimov rəhmətə gedəndən sonra uşaq da elə bir ki, ayıldı. Dedi, yox, mən getməliyəm müharibəyə. Getdim, axı yazıldı könüllü. Bunu götürmədilər, sovuzda dedilər ki, problemim var. Sonra getdi Gəncəyə, Gəncədə dedi, yenə problemim var. Bu dokumentlərini yığdı, getdi Bakıya, qayıtdı, gəldi. Dedi, orada polkovnik var idi. Köməkçisinə dedi ki, bunun dokumentlərini yaz, bu könüllü özü getirməksiz, vətənpərəz uşaqdır, qoy getsin. Qaytı gəldi ki, mama, ayın 8-i çağıracaqlar. Ayın 8-də çağırdılar, mən də apardım, düşürdüm Seyfəliyə. Oradan sağollaşdıq, mən qayıtdım, gəldim, sonra zəng elədi ki, Göygöldəyəm. Göygöldə də bir küş gün qaldı, sonra qaytı gəldi, paltarınızı da düzəltdirməyə, bana yeni paltar vermişdilər ki, dərziyə düzəltdirim. Düzəltdirdi, getdi, bir də 20-si gəldi axırın səfər. Əlimizi gəldi, 2 saat, 3 saat oturdu, sonra gecə ilə saat 4-də çıxdı, qayıtdı, getdi. Ondan sonra əlaqə belə kəsildi. Polat Həşimov vurulandan sonra bunda çox güclü maraq əmələ gəldi bunda. Bütün cavanlar hamısı getdi, könüllü yazıldı. Sonra da yenə dediyim kimi, bu maxi söhbəti çıxan kimi dedi, dokumentlərini yığdırdı, getdi. Çıxdı, getdi. Vətən sağ olsun. Vətən, vətən sağ olsun.